Ailəsi məcburi köçkün olmayan uşaqlar məcburi köçkünlər üçün nəzərdə tutulmuş məktəblərə qəbul edilməyəcəklər. Ancaq məcburi köçkün məktəblərinin yaxınlığında digər məktəblər olmadığı halda onlar bu məktəblərə qəbul ediləcəklər. Bu barədə Xəzər Xəbəri açıqlamasında Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva deyib. Məcburi köçkün ailələrindən olmayan uşaqlar məcburi köçkün məktəblərinə qeydiyyata düşə bilməyəcəklər. Bununla bağlı bütün siniflər üzrə digər rayonlardan olan uşaqların bu məktəblərə qəbul edilməsinə məhdudiyyət qoyulub. Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva Xəzər Xəbəri açıqlamasında deyib ki, bu məhdudiyyətin qoyulması təhsil haqqında qanunda da öz əksini tapıb. Təhsil haqqında qanuna edilən dəyişikliklərə görə hər bir şagird yaşadığı ərazi üzrə məktəbə getməlidir və qaydalara görə məcburi köçkün məktəblərinə yalnız məcburi köçkün ailələrindən olan uşaqlar getməlidirlər. Bu kateqoriyaya aid olmayan ailələrin uşaqlarının məcburi köçkün məktəblərinə qəbulunda bəzi istisnalar da var. Bu yalnız o halda buna istisna verilir ki, məcburi köçkün məktəbi yerləşən ərazidə başqa məktəb olmadıqda, digər uşaqlar da o məktəbdə təhsil ala bilərlər. Məhəbbət Vəliyevanın sözlərinə görə, bütün ümumtəhsil məktəblərində uşaqlar üçün kifayət qədər yer olduğundan hər bir şagird qaydalar və ərazi üzrə aid olduğu məktəbdə təhsil almalıdırlar. We'll be right back.